Azərbaycan yığmasının və Qarabağ klubunun futbolçusu Mahir Emrəlinin mənzili qarət olunub. Məşhur futbolçunun Sulutəpə qəsəbəsində yerləşən evindən 17 min manat, 20 min dollar, 3 ədəd mobil telefon və 5 min manat dəyərində qızıl zinət əşyaları uğurlanıb. Hadisə dünən saat 11:50-dən 15:40-ədək olan müddətdə baş verib. Baş verənlər haqda ətraflı məlumat almaq üçün Mahir Emrəli ilə əlaqə saxladıq. Danışmaqdan yorulduğunu qeyd edən futbolçu WhatsApp vasitəsilə hadisə ilə bağlı açıqlama verdi. Mahirin də qeyd etdiyi kimi hazırda hadisə ilə bağlı araşdırma aparılır.